Uşaqlar, biz dedik ki, cümlə bir sözdən də ibarət ola bilər. Məsələn, tezdir, səhərdir, yazdır kimi sözlər bitmiş bir fikri ifadə edir. Məsələsi üçün kitab. Amma kitab bitmiş bir fikri ifadə etmir. Məsələn, qırmızı kitab. Bu da bitmiş bir fikri ifadə etmir. Sadəcə, uşaqlar, söz birləşməsidir. Kitab sözdür. Qırmızı kitab söz birləşməsidir. Uşaqlar, mən qırmızı kitab aldım isə nədir uşaqlar? Cümlədir. Cümlə nəyi bildirir uşaqlar? Bitmiş bir fikri ifadə edir. Uşaqlar, cümlənin məqsəd və intonasiyana görə növləri var. Hər bir cümlə müəyyən məqsədlə söylənilir. Cümlələr məqsəd və intonasiyasına görə uşaqlar 4 yerə bölünür. Biz bunları bilirik. 4 dənə sanslardır. Nəqli cümlə, sual cümləsi, əmir cümləsi, nida cümləsi. Uşaqlar, nəqli cümlə obyektiv gerçəkliyin, xəyali aləmin bu və ya digər faktı, hadisəsi barədə məlumat verən adi təsəvvürü, təsviri cümlələrə nəqli cümlə deyilir uşaqlar. Uşaqlar, nəqli cümlələr söz sırası və intonasiyanın köməyi ilə formalaşır. Nəqli cümlələr başqa cümlə növlərinə nisbətən daha çox işlənir. Yəni, gündəlik həyatımıza biz neyirik? Nəqli cümlədən digər növlərinə görə daha çox istifadə edir. Çünki insanlar öz fikirlərini əsasən nəqli cümlə vasitəsilə ifadə edirlər. Nəqli cümlələrdə adətən biz öz fikrimizi hər hansı bir hadisə haqqında fikrimizi bildirmək üçün nəqli cümlədən istifadə edirik. Nəqli cümlə adi tonla deyilir. Əsasən, uşaqlar, sonda nə olur? Nöqtə olur və yaxud da qoşa nöqtə ola bilər, üç nöqtə də qoyula bilər uşaqlar. Daha sonra uşaqlar, bizim digər cümləmizin növü hansıydı uşaqlar? Sual cümləsi idi. Uşaqlar, sual cümləsi bir şey öyrənmək, dəqiqləşdirmək, yəni və ya yeni məlumat almaq məqsədi ilə işlədilən cümləyə deyilir. Düzdürmü uşaqlar? Məsələn, siz bir məlumatı almaq istəyirsiniz, sual vermək istəyirsən. Məsələn, deyirsən ki, sən hara gedirsən? Bilmək istəyirsən ki, hara gedir də? Bu cümlənin sonunda uşaqlar əsasən nə olur? Sual işarəsi olur. Daha sonra cümlənin növlərindən biri də növbəti cümləmiz nədir uşaqlar? Əmir cümləsidir. Uşaqlar, əmir cümləsi, əmir, xahiş, təkid, tələb, məsləhət, nəsihət, çağırış və s. bildirən cümlələrə deyilir. Uşaqlar, əmir cümləsi adından da göründüyü kimi bu cür cümlələr əsasən əmir şəklində olur. Yəni, nə isə istəyərkən əmir şəklində deyirsən. Məsələn, tez ol, bura gəl. Sənə demirəm, sənə deyirəm, gəl bura. Və yaxud da çəkil get, dinməz otur yerində və yaxud da get öz mənzilində otur, get bala, ağlını başına yığ. Bu tipli cümlələr uşaqlar nə olur? Əmir cümləsi olur. Ən sonuncu, bu cümləmizin sonunda uşaqlar ya nöqtə olur, ya da nida işarəsi olur. Hər ikisindən də istifadə oluna bilir. Nida cümləsi uşaqlar. Nida cümləsi bilirsiniz ki, əsasən fikrin emosional münasibət bildirən cümləsidir. Uşaqlar, nəqli cümlədə sual cümləsi və əmir cümlələri adi tonla tələffüz edildiyi kimi, yüksəklə tonla tələffüz edilərək, hiss həyəcanla deyilən cümlələrə nə olur uşaqlar? Nida cümləsi olur. Nida cümləsi uşaqlar digər cümlələrdən fərqli olaraq yüksək hiss və həyəcanla deyilir. Bu cür nida cümlələri çox zaman nidaların iştirakı ilə qurulur. Bu cür cümlələrin məna çalarları nidaların məna tutumundan asılı olur. Məsələsi üçün uşaqlar, biz ah, eh, uf kimi tipli nidalardan istifadə edirik. Məsələn, deyirsən ki, ay aman başıma gələnlər, vay, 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 nə günə qaldın sən? Ah, keşkə bu günlər bir daha gələydi və yaxud da